Lənkəran Regional Müalicə Diagnostika Mərkəzində əhali və müəssisə işçiləri məcburi olaraq tibbi dispanserizasiyadan keçirilir. Baş tutan tibbi müayinə çərçivəsində terapevt, mama ginekoloq, kardioloq və digər həkimlər tərəfindən müayinələr aparılır. Bugünkü günə qədər 3937 nəfər müraciət edib, 786 nəfərə ambulator müalicə təyin edilib, 29 nəfərə isə stasionar müalicəsi məsləhət bilinib. 9 nəfər şəxs Bakı şəhərinə göndərilməyə məsləhət bilinib, göndərilib. Ağəli Əliyevin sözlərinə görə əhalinin müayinəsi ilə bağlı son günlər fəallıq müşahidə olunsa da, bu arzu olunan səviyyədə deyil. Fəallıq qənaət bəxşdir, lakin mən insanlardan bizim əhalimizdən xahiş edirəm daha mütəşəkkil gəlsinlər, bizim onları müayinə eləməyə hər cür imkanımız var. Pulsuz tibbi müayinələrin aparılması sakinlərin də ürəyincədir. Müayinə ilə bağlı gəlmişdi. Heç bir xəstəlik yox idi məndə, çox sağ olsunlar həkimlərə. Lənkəran rayonunun yuxarı niyadı kəndindən gəlmişəm. Həkimlər bizə yaxşı baxırlar, necə lazımdır bizə hörmət edirlər, sağ olsunlar. Qeyd edək ki, fevralın əvvəlindən başlayan aksiya may ayının birinə dək davam edəcək. Nuranə Tərlanqızı, Hicran Şükürov, Lənkəran.